Media nümayəndələrinin Azərbaycanla Rusiya sərhədində yenidən inşa olunan Xanoba dövlət sərhədindən buraxılış məntəqəsinə səfəri təşkil edilib. Dövlət Gömrük Komitəsinin fəaliyyət proqramına uyğun olaraq son dövrlərdə sərhəd keçmə proseslərinin sürətləndirilməsi ilə bağlı görülən işlər, tətbiq edilən yeniliklər barədə məlumat verilib. Bildirilib ki, Prezident İlham Əliyevin sərəncamına əsasən tikinti işlərinin həyata keçirildiyi buraxılış məntəqəsində ən müasir infrastruktur qurulub. Buraxılış məntəqəsinin fəaliyyəti şimal bölgəsində müşahidə olunan mövsümü yük avtomobillərinin sıxlıqlarının aradan qaldırılmasında da mühüm əhəmiyyət daşıyacaq. Gömrük sərhəd buraxılış məntəqəsi vasitəsilə hər iki istiqamətdə 550 yük nəqliyyat vasitəsi, 1000 minik nəqliyyat vasitəsi və 5000 fiziki şəxsin keçidinə imkan verə biləcək buraxılış qabiliyyətinə malikdir. Yük nəqliyyat sürücüləri nəqliyyat vasitəsini tərk etmədən birbaşa tavalların altında yük nəqliyyat vasitələrinin ilkin qeydiyyatı üçün nəzərdə tutulan köşklərə yaxınlaşırlar. O köşklərə nəqliyyat vasitəsini tərk etmədən müvafiq olaraq sərhəd sənədlərini və gömrük sənədlərini təqdim edib ilkin qeydiyyatı həyata keçirdikdən sonra həmin tavaların altında yerləşdirilmiş baxış sistemləri vasitəsilə, kameralı baxış kameraları vasitəsilə ilkin müayinəsi aparıldıqdan sonra ölkənin gömrük ərazisinə buraxılışı təmin edilir. Artıq buraxılış məntəqəsindən istifadə edən sürücülər burada uzun müddət gözləmədən, vaxt itirmədən buraxılış məntəqəsini keçdiklərini, işlərinin asanlaşdığını qeyd ediblər. Quyruq vardı, 100-150 arabanın arkasına giriyorduk. Buradan 600 tane arabanın arkasına giren arkadaşlarımız vardır. Bugün bu sabah geldim, bu sabah kapıya geldim, rahat geçtim ve şu anda oğlan üzeredir, yumruğun içindeyim. Qeyd edək ki, dövlət sərhədindən buraxılış məntəqəsində nəqliyyat vasitələrinin hərəkəti üçün 13 keçid xətti müəyyən olunub. Bu da yük, avtobus və minik nəqliyyat vasitələri üzrə sərhəd və gömrük nəzarətinin sürətli qaydada aparılmasına əlverişli şərait yaradır. Nəqliyyat vasitələrinin sərhəd və gömrük qeydiyyatı ilkin buraxılış məntəqəsində aparılmaqla digər zəruri rəsmiləşdirmə əməliyyatları terminalda həyata keçiriləcək.